Tutulmada çalışın, dilinizdən çıxan kəlmələrə diqqət eləyin. Hər kəsə salam. İstəyirəm bugün sizə 17-si 2-ci ay 2026-cı il, yəni bugün baş verən ilin ilk tutulmasından danışım. Tutulma Dolça bürcündə baş verir. Axırıncı dəfə günəş tutulması, Dolça bürcündəki günəş tutulması 15 fevral 2018-ci ildə baş verib. Baxın, görün o tarixlərdə sizdə nə baş verib, nə dəyişikliklər olub. Tutulmanın təsiri 6 ay davam eləyir. Dolça bürcündəki tutulma sizin xəritənizdəki Dolça bürcü hansı evinizdədirsə, o evinizdə dəyişikliklərə səbəb olacaq. Həm də bu tutulma Saturn tranziti ilə demək olar ki, üst-üstə düşdüyünə görə daha çox təsirlidir. Tutulmada nə etmək olar daha çox? Bu tutulmada çalışın, dilinizdən çıxan kəlmələrə diqqət eləyin. Heç nəyə başlamayın. Yəni yeni bir planınız, yeni bir başlanğıc varsa başlamayın. Heç bir yeni bir müqavilə imzalamayın, gözləyin. Ən azından bir həftə. Və çalışın, daha çox meditasiya eləyin, daha çox təmiz havada gəzin, düşüncələrinizə, beyninizdən keçənlərə diqqət eləyin.